Əziz izleyicilerimiz, hamınızı yeni bir gündə xoş gördük. Bugün sizə İnşasılar metrosunun üstündə yeni tikili qazlı və çıxarışlı binada qanuni çotaqlı 85 kvadrat ümumi sahəyə malik bir mənzili təqdim edəcək. Mənzil çox ekonom mənzildir. Yəni 85 kvadrat ümumi sahəyə malikdir və qanuni çotaqdır. Yəni predelikat və yaxud da düzəlmə deyil. Burada mənzilimizin giriş hissəsidir. Giriş hissədə mənzilə daxil olduq. Giriş hissə, dəhliz hissəmiz yer, mərmərdir və isti döşəmədən ibarətdir. Bütün otaqlarımız ayrı-ayrıdır və bütün otaqlarımızın qapısı koridora açılmaqdadır. Burada mənzilimizin qonaq otağı zalı, birinci yataq otağı, ikinci yataq otağı və mətbəxi yerləşməkdədir. Sanitar qovşaqlarımız da ayrı-ayrıdır. Mən bunların hamısını sizlərə təqdim edəcəm. Xahiş olunur videonun sona kadar izlemeye ve kanalımıza abone olmağı da unutmayın. Giriş dəhliz hissəmizdə girişdə solda da belə dəhliz mebeli yığmaq için ayrılmış yerimiz de var. Burada geniş ölçüye malik dəhliz mebelinizi rahatlıkla yerleştirə bilirsiniz. İlk önce başlayalım biz qonaq otağımızdan. Belə bir qonaq otağımız var. Gördüyümüz kimi. Mənzili təmirin ev sahibi özü üçün edib, yəni satmaq üçün etməyib, özü üçün təmir edib və hal-hazırda satmaq qərarına gəlmişdir. Burada mənzilimizin qonaq otağıdır. Mənzil 15 mərtəbəli, yeni tikili, qazlı və çıxarışlı, yəni kupçalı binanın 13-cü mərtəbəsində yerləşir. Burada mənzilin birinci sanitar qovşağı, yəni hamamı yerləşir. Hamam tuvalet aksesuarlarımıza quraşdırılmış şəkildədir. Mənzil İnşaatçılar metrosunun düz üstündədir. Yəni heç bir məsafə qət etmədən mənzilə rahatlıqla daxil ola bilirsiniz. Burada isə mənzilin tuvaleti yerləşir. Tuvaletimizde de aksesuarlar var ve həmçinin de tuvalet hamam da isti döşemeden ibarettir. Burada mənzilimizin birinci yataq otağı yerleşir. Bütün otaqlarımızın pəncərəsi var. Radnoy otağıdır. Yəni 85 kvadrat olmasına baxmayaraq mənzil qanuni proyektlə necədirsə o şəkildə də təmir olunmuşdur. Heç bir predelika və düzəlmə işləri olmamışdır. İstilik sistemimiz kombidir. Otaqlarımızda kombi bateriyaları mövcuddur. Binada qaz suyuşuq təminatı da daimidir. Binanın yeraltı qarajı, iki sürətli lifti də vardır. Burada isə mənzilin ikinci yataq otağı yerləşir. Gördüyümüz kimi ikinci yataq otağımızdır bura. Hər iki otağımız genişdir, işıqlıdır və pəncərəsi var. Və bütün otaqlarımızın qapısı koridor hissiyə açılmaqdadır. Burada isə mənzilin mətbəxi yerləşir. Mətbəximiz də çox genişdir, işıqlıdır. Pəncərəsi və eyvana çıxışı qapısı var. Döşəmə həmçinin qranit mərmərdən və istifoldan ibarətdir. Mətbəx mebelimizə ev sahibi tərəfindən yığılıb, tam hazır vəziyyətdə satıcıya, alıcıya təqdim olunacaqdır. Mətbəx mebelimizə də istifoldan əlavə olaraq kombi bateriyası da mövcuddur. Və mətbəximizdən eyvanımıza çıxışımız var. Eyvanımız da çox gözəldir. Çox genişdir. Burada rahatlıqla böyük qardroblar yığıb artıq əşyalarınızı bura yerləşdirə bilərsiniz. Eyvanımızda həm kombimiz var, həm pitminitkamız, hissili sobamız mövcuddur. Belə geniş eyvanımız oldu. Qarşısı da açıqdır mənzilin. Gözəl bir mənzərəsi var. Mənzil haqqında ümumi bir məlumat verim sizə izləyicilərimiz. Mənzil Yasamal rayonu İnşaatçılar metrosunun düz üstündə 15 mərtəbəli yeni tikili, qazlı və çıxarışlı binanın 13-cü mərtəbəsində yerləşir. 85 kvadrat ümumi sahəyə malikdir. Qanuni, yəni radnoy 3 otaqdır. Təmiri
Ev sahibi özü üçün edib və hal-hazırda satmaq qərarına gəlmişdir. Qiyməti aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq və real alıcıya endirim olunacaqdır. Onu da qeyd edin, binamızın 2 mərtəbəli yeraltı qaraşı, böyük həyətli uşaq meydançası və 2 sürətli və səssiz lifti mövcuddur. Daha ətraflı və dolğun məlumat üçün aşağıda qeyd olmuş əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Buyurun, sağ olun, növbəti çəkilişlərdə görüşənədək.